Media haqqında qanun hazırlanarkən sosial media üzərindən fəaliyyət göstərən YouTube kanalları, blogerlər və bu kimi fəaliyyət sahələri nəzərə alınmayacaq. Bunun izahı isə sadədir. Medianın inkişafı naminə hazırlanan qanun layihəsi ənənəvi medianın tənzimlənməsinə, professional mühitin yaradılmasına təkan verməlidir. Hər nə qədər sosial mühitdə açılan səhifələr, kanallar izləyici kütləsinə malik olsalar da, insanlar rəsmi, mənbəyi dəqiqləşdirilmiş informasiya üstünlüyü verir. Media haqqında qanun hazırlandığı müddətdə vahid jurnalist kartı sisteminin müzakirəsi də diqqət mərkəzinə düşdü. Media eksperti Qulu Məhərrəmlinin fikrincə, media kartının tətbiqi zamanı bəzi dəqiqləşdirmələrə ehtiyac var. İndi deyək ki, bir qisim bunu çox təqdir edir ki, bu yaxşıdır. Bilinəcək ki, kim jurnalist, kim jurnalist deyil. Amma ikinci bir tərəf buna fərqli yanaşır ki, vahid vəsiqənin verməsi o deməkdir ki, yəni burada sanki jurnalistlərin fəaliyyətinə bir növ lisensiya tətbiq olunur. Kimin vəsiqəsi var, o jurnalistdir, kimin vəsiqəsi yoxsa o jurnalist deyil. Yəni burada da o adamlar da doğru başa düşür. Əslində mən özüm də ikinci mövqedə dayananlarla şərikəm. O mənada ki, məsələn, tutar ki, siz müstəqil jurnalistsiniz, heç bir yerdə işləmirsiniz, amma müəyyən kütlə informasiya vasitələri ilə müqaviləniz var, araşdırmalar aparırsınız, xüsusi təhlillər yazırsınız. Bəs belə olan halda siz jurnalist fəaliyyəti ilə məşğulsunuz, ya yox, bunu müəyyənləşdirmək lazımdır. Azərbaycan Jurnalistlər Birliyinin sədri Elçin Şıxlının sözlərinə görə, vahid jurnalist kartı qələm əhlinə imtiyazlar qazandıracaq. O media kartı, demək, necə deyim sizə, könüllü bir şeydir. Əgər həmin kartı almaq istəyirsənsə, müəyyən tələblər var. O tələblərə uyğun sən o kartı müraciət edib ala bilərsən. Yox, əgər o kartı almaq istəmirsənsə, alma. Bu demək olmayacaq ki, sən jurnalist deyilsən. Sən jurnalistsən. Sadəcə olaraq o kartın varsa, sən akreditasiyanı ilk növbədə keçəcəksən, sən tutalım avtobusda 20 köpəyə əvəzinə 15 qəpik ödəyə biləcəksən və onlar hələ işlənib hazırlanmayıb da, hansısa bir müəyyən imtiyazlar olacaq. O xaricdə deyirlər, o jurnalist pulu yaradılır, yəni qrupu yaradılır. Təxminən böyük bir pul olacaq ki, biz aydın olacaq ki, bu medialar, bu media strukturları, kütləvi informasiya vasitələri peşəkar olaraq demək işləyirlər, qeydiyyatdan keçiblər məlum dövlət strukturlarından və öz fəaliyyətlərini jurnalistlərin peşə etikası kodeksinə uyğun davam elətdirirlər və işləyirlər. Qanunun hazırlıq mərhələsində Milli Televiziya və Radio Şurası da yaxından iştirak etdiyi üçün adı çəkilən qurumla əlaqə saxladıq. Milli Teleradio Şurasının aparat rəhbəri Fazil Novruzov bildirdi ki, bugünə qədər qanunun şamil ediləcəyi televiziya və radio nümayəndəlikləri ilə görüşlər təşkil olunub və onlardan gələn bütün təkliflər dəyərləndirilib. Bizim hazırda qanunvericilik aktlarımız, bu sahəni tənzimləyən qanunvericilik aktlarımız demək olar ki, 15-20 il bundan qabaq qəbul olunmuşdur. Kütləvi informasiya vasitələri haqqında qanundur, televiziya, radio yayma haqqında qanundur və bu illər ərzində digər qanunverici layihələri dəyişdikcə bu qanunlara çoxlu dəyişikliklər olunmuş və qanunlar öz sistematikliyini bir balaca itirmişdilər. Təbii ki, müəyyən bir bəndlər var ki, hazırda işlənilmir və bu tələb kimi qoyula da bilməz və olmayan bəndlər var ki, biz təklif eləmişik bu bəndlər ora daxil olunsun, müddəalar daxil olunsun. Xüsusən də bu informasiya texnologiyalarının inkişafı ilə yaranan yayım üsulları formalarını əhatə eləyir. Məsəl üçün qanvericidə heç birində IPTV, OTT platformaları yaxud da internet üzərindən yayım məsələləri əks olunmayıb və yeni müddəalar təklif olunub. Xatırladaq ki, Medianın İnkişafı Agentliyi Respublikada media sahəsində islahatların dərinləşdirilməsi haqqında Prezidentin 2021-ci il 12 yanvar tarixli 1249 nömrəli fərmanı ilə yaradılıb. Media haqqında qanun hazırlıq mərhələsindədir. Yaxın müddətdə qanun təsdiqlənməsi üçün Milli Məclisə təqdim ediləcək.